Hoş gördük hər birinizi, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir və bu dəfə də biz Cəmil Həsənli ilə bağlı mövzumuza davam edəcəyik. Onun haqqında çox maraqlı məlumatlar əldə etmişik. Ötən videomuzda sizin hər birinizin diqqətinizə çatdırdıq ki, Əli Kərimli tərəfindən yönləndirilən bu həmin bu axsaqqal dırnaqarası professor Cəmil Həsənli özü də bir dələduzdur, cinayətkardır. Bu sözü deyəndə heç də yanılmamışıq. Sözün həqiqi mənasında əldə etdiyimiz faktlar bizi çox təəccübləndirdi. Və bir daha əmin olduq ki, Cəmil Həsənli professor deyil, məhz dələduzdur, cinayətkardır. Demək, təxminən 70-ci illərin sonu, 80-ci illərin əvvəlləri olardı. Cəmil Həsənli o zaman Bakı Dövlət Universitetində fəaliyyət göstərirdi. O zamanlar belə bir qayda var idi ki, universitetlər və digər müəssisələr, qurumlar ev növbəsində olurdular. Həmən universitetlərin əməkdaşları uzun müddət ev növbələrində qalırdılar və təbii ki, ev tikən qurumlar mənzilləri, binaları hazır etdikdən sonra orada müəyyən pay ayırırdılar ki, həmin universitetlərdə növbələrdə duran müəllimlərinə, professorlarına, əməkdaşlarına mənzillər versinlər. Bu müddət ərzində Cəmil Həsənlinin əkiz uşaqları olur və o zamanki qayda qanununa görə əkiz uşağı olanlara növbəsiz mənzil verirdilər. Siz təsəvvür edin ki, Cəmil Həsənli həmin əkiz uşaqlarını xəstəxanadan çıxarmamış, qaçır universitet rəhbərliyinin üstünə ki, bəs mənim bu dəqiqə mənzilimi verin. Universitet rəhbərliyi ona izah etməyə çalışır ki, bəs Cəmil müəllim, hal-hazırda mənzilimiz yoxdur. Yəni tikilsin, universitetin payı verilsin və oradan sənin rahatlıqla mənzilini verəcək, gedib yaşayarsan. Sən buna belə deyək, qanunla layiqsən. Çünki sən əkiz uşaqların olub. Yox, amma Cəmil Həsənli dirəşir. Sözün həqiqi mənasında həyasızlıq eləyir. Universitetdə elə bir səs-küy salır ki, bütün tələbələrə qədər hər kəs bilir ki, Cəmil Həsənli universitet rəhbərliyindən mənzil istəyir. Və bunun əkiz uşaqları olub. Təbii ki, mənzil olmadıqca Cəmil Həsənliyə harada mənzili versin universitet rəhbərliyi və Cəmil Həsənli sakitləşdirməyə çalışır ki, müəyyən müddət gözləsin. Amma Cəmil Həsənli görün nə edir, əziz dostlar, əziz izləyicilər. Görün bu insanda dələduzluq, cinayətkarlıq, həyasızlıq hansı həddlərdə ki, bu cavanlığından bu cür olur. Təsəvvür edin ki, 20 ildən artıqdır növbədə olub mənzil almış bir adamın gedir qapısını sındırır və girir evində yaşamağa başlayır. Siz təsəvvür edin ki, bu məsələ universitet rəhbərliyinə qədər gəlib çıxır. Həmən o evin sahibi o zaman milis idi də, polisə şikayət edir. Polislər hər dəfə gəlib Cəmil Həsənli evdən çıxarmağa çalışanda, həmin o əkiz uşaqlarını götürüb polislərin üstünə atırmış ki, və bu dəqiqə özümü də uşaqları da yandıracam, məni bu evdən çıxara bilməzsiniz. Yəni, indi artıq gözünüzün önünə gəlirmi ki, dostlar, bu günlər, yəni indiki məqamda özünü yandırmağa cəhd göstərənlər, uşaqlarını onun maşının, buldozerin qabağına atmaq istəyənlər, kimlərdən dərs götürürlər? Bax, Cəmil Həsənli kimi dələduzlardan dərs götürürlər. Bütün bunlar faktdır və istənilən şəxs gedib yoxlaya bilər. O zaman tarix fakültəsində işləyən hər bir şəxs, hər bir müəllim bunu bilir, bu faktı bilir və istəsəniz bunu yoxlatdıra bilərsiniz. Ki, bizim dediyimizdə yalan yoxdur. Və tarix belə gətirdi ki, Cəmil Həsənli o mənzildə qalası oldu və həyasızlığı ilə 20 il növbədə qalmış bir insanın haqqını yedi. Cəmil Həsənlinin əslində dələduzluğu və xuliqanlığı bununla bitmir. Bilirsiniz ki, Cəmil Həsənli bir seçim Milli Məclisin deputatı olub. 2010-cu ildə bu deputat seçilmir. Niyə deputat seçilmir? Bir qədər sonra mən sizə deyəcəm onu. 2011-ci ildə bu görür ki, deputat seçilmədi və müəyyən fəaliyyəti falan da yoxdur. Çünki hələ müxalifətə qoşulmamışdı. Çünki Milli Məclisdə deputat seçilərkən Əli Kərimli təzəcə satıb.
gəlmişdi Milli Məclisə, sövdələşməyə getmişdi və gördü ki, Milli Məclis seçilmədi, saxta bir yola əl atdı, dələduzluq etdi. Hər biriniz üçün deyim ki, Cəmil Həsənli 1952-ci ildə anadan olub və 2011-ci ildə onun cəmi cümlətanı hardasa 59 yaşı edirdi, yəni 60 tamam olmamışdı. Və o vaxtki qanunvericiliyimizə görə də Azərbaycanda təqavüdə çıxmaq yaşı 60 yaş qadınlar üçün idi, 63 yaşda kişilər üçün idi. Cəmil Həsənli gedir həkimə, saxta bir arayış yazdırır. Güya bunun gözlərində 90%-lik tutulma var. Yəni Cəmil Həsənli ümumiyyətlə görmə məsələsi risk altındadır. Bu səbəbdən də o ağır işlərlə məşğul ola bilməz. Gün ərzində cəmi 2-3 saat yüngül işlərlə məşğul ola bilər. Yəni arayış bunu göstərirdi. Cəmil Həsənli həmin saxta arayışla gedir təqaüd almağa başlayır və o zamanda qanunda da var idi ki, Milli Məclisin deputatı olmuş şəxs 2011-ci ilə qədər idi bu qanun, sonradan dəyişdirilir. İşlədiyi müddət ərzində, yəni sonuncu iş, yəni deputat olaraq işləyib, onun 80% əmək haqqının 80% miqdarında təqaüd alacaqdır. Və təsəvvür edin ki, Cəmil Həsənli saxta yolla təqaüd alır. İndi təsəvvür edin ki, Cəmil Həsənli korrupsiyadan, saxtakarlıqdan, cinayətkarlıqdan, dələduzluqdan danışır. Bəs bunu hara yazaq, ay Cəmil Həsənli? Sən özün axı başda gedən dələduzsan, cinayətkarsan. Sənin bu saxta əməllərini bilirik yaxı, bax bugün də ictimailəşdiririk. Buna nə deyəcəksən? Hətta bir qədər sonra 2013-cü ildə bilirsiniz ki, prezident seçkiləri oldu. Prezident seçkilərində Cəmil Həsənli Milli Şuranın namizədi kimi irəli sürdülər. O zaman Cəmil Həsənli MSK-ya arayış təqdim etmişdi illik maliyyə gəliri haqqında. Təsəvvür edin ki, orada Cəmil Həsənli 64 min manatlıq illik gəlir yazmışdı. Bunun 14 mini pensiyadan, yəni təqaüddən yazmışdı. Yerdə qalan 40-50 min manatlıq gəlirin mənbəyi naməlum idi. Yaxşı. Götürək bir il ərzində 2 kitab yazıb. 2 kitab. Bir kitabda 10 manatdan hesablayaq. 100-ün satdı. 1000-in satdı. Axı 50 min manatlıq pul eləmir. Hardan almışdın bunu sən? Bax, bu da bir daha Cəmil Həsənlinin böyük bir dələduz olduğunu göstərir. Bu suallar hamısı Cəmil Həsənliyədir. Hardan qazanmışdın o qədər pulu? Niyə cəmatın evinə girmişdin? Niyə saxta yolla pensiya düzəltmişdin? Bu suallara cavab verə bilərsən mi? Verə bilməzsən. İndi isə gəlir bayaq dediyim məqama, onun 2010-cu ildə deputat seçilə bilməməsinə. 2005-ci ildə siyasi atmosfer də tamamilə başqa cür idi. O, Əli Kərimini satır, sövdələşməyə gedir 2005-ci ildə parlamentə seçilmək üçün və 18 saylı Nərimanov Nizami Seçki İdarəsindən deputat seçilir. Siz sual verin Cəmil Həsənliyə ki, o 5 il ərzində 2010-cu ilə qədər deputat olduğu müddətdə bircə dəfə də olsun bir seçicinin qapısını döyübmü? Mən şəxsən həmin dairənin seçicisiyəm. Bircə dəfə də görmədim ki, Cəmil Həsənli gəlsin hansısa məhəllədə insanların problemi ilə məşğul olsun. Elə hey televiziyaya, mətbuata baxırdıq, ya Təhsil Nazirliyini tərifləyirdi, ya hansısa qurumu tərifləyirdi və sonradan da bəlli oldu ki, bu adam gedir həmən qurumlarla sövdələşir, bir balaca pul alır, pul alandan sonra başlayır onları Milli Məclisdə tərifləməyə və yaxud da ki, hansısa məclisdə müxtəlif şəxslərin xeyrinə badələr qaldırır. Baxın dostlar, Cəmil Həsənlinin əsl siması budur. Cəmil Həsənlinin sözün həqiqi mənasında dələduzdur, xuliqandır, cinayətkardır. Bugün onun yalanları onun heç də keçmişinin üzərindən pərdə çəkə bilməz. Cəmil Həsənli hər dəfə yalan danışanda düşünməlidir ki, onun haqqında da müəyyən faktları biz bilirik və ictimailəşdirə bilərik. Və bugün başladıq artıq bunları ictimailəşdirməyə. Bunu Sevinc Osman qızı da, bunu Qənimət Zahid də, bunu Əli Kərimli də, bunu Gültəkin Hacıbəli də, başqaları da qulaqlarına sırğa etsinlər ki, onların yalanları cəmiyyətimiz üçün norma deyil. Həqiqət hər zaman onların yalanlarının üzərində dayanacaq. Sağ olun dostlar, hələlik.
yeter mi neden bu millete kömek olmadı? Kim onun başına oldu? Hele İlham Əliyev yaşlı.